Həyat tərzi efirdədir, biz başladıq, kanal istəyik. Şuşada baş tutacaq ilk toyu səbirsizliklə gözləyirəm. Onun gəlinliyini mən özüm hədiyə edəcəm. Təmənnasız ən gözəlini. 33 ildir ki, bir gündə fasilə vermədən işləmişəm. Kimlər bilir nələr çəkdim, ömür boyu səni sevdim. Kolleksiya yaratdım, adını Qarabağ Şahzadəsi qoydum. Sən aylı günəsin, gecəm gündüzüm. Heç yerə ayrılmayın, bizə baxın. Sponsorlar Dəniz Mebel, stomatolog doktor Çeşme Hüseynova, Çin Təbabəti Klinikası, Dəniz Wedding Gəlinliyi.